O günü benim kendi izlasına gedirəm. İzlasın kapısından içeri girəndə bir də sədrıma baxasan, maskada qaydasan, bu nədir? Lap krokodil vertolyot oxşuyorsan ki. Mən də əsəbləşdim, dedim bir dəqiqə deyəm. Dedim sən bu sözü. De görüm, mənə deyirsən. Dedim maskaya bax, sana deyirəm. Mən də əsəbləşdim, dedim nəylə sağa, çor paşınıyam. Çor paşınıyam yox, çor eşşək. Dedim səni sıxaram, sən baxma, mən dəli adamım. Ot yerində. O tərəfdən də baxam, görəm ki, Türkiyə nümayəndə heyətinin üzvü cəmaatın içində masöz atır. Helikopter, helikopter. Elə orada bu Zöhrə maska kartına qayıtır, dedim ki, qayıdan kimin olursa, bir az diri baş oldu, hə? Qayıdan kimin nota ver. O da bana qayıdıb səsə verir, nota nədir? Sonra sədir bana qayıtışə, dəstidə mikrofonu hərrə, biraz yenə bu cəmaatı şərrə. Nə tər əsəbləşdimsə, özüm elə, aidiyyəti üzrə başladım, gerə Azərbaycanı belə şərrəməyə. Yenə də hamı baxdım ki, bana gülürlər.